Yolumuz Lənkərana, Xanbulana tərəfdir. Təbiətin bu qədər gözəl rənglərlə bizi qarşılayacağını ağlıma gətirməzdim. Rənglərin harmoniyasına həqiqətən heyran qaldım. Gülşən İnətullayev. Lənkəran, Xanbulan. Girişdə baş tacımız, şəhidimizin fotosunu görmək məni həm qürurlandırdı, həm də kədərləndirdi. Lənkəranda, Xanbulandayıq. Bugün dekabrın 2-si. Amma elə bir hava var ki, elə bir yaz havasıdır da. 21 dərəcə istilik var. Çox qəribədir. Gölün gözəlliklərinin seyrinə dala-dala Göy gölümü, Maral gölümü xatırlayırdım. Sonra bir Lənkəranlı dostum gəldi, gölün tarixi barədə bizə məlumat verdi, yəni süni yaradılmasını geniş-geniş izah elədi. Burada mən yarpaqların tökülməsini çəkmək istəyirdim. Orada çox romantik görünürdü, bilmirəm kamerada nə dərəcədə alınıb, amma həqiqətən gözəl idi. Sonra mən yelənçəyə mindim. Selfie çubuğum da yaddan çıxır, evdə qalıb. Gətirməmişəm. Elə də danışıram ki, elə bil həmişə silf uçubuğundan çəkmişəm. Elə həmişə belə çəkirdim. Nəysə, dekabr ayıydı, qar yox idi. Dəvə oynayanda qar yağır. Ona görə yelənçəyə minmişdim. Bilirsiniz ki, hara gedirəmsə, itlərlə dostlaşıram. Amma bu itlə dostlaşmadım, çünki yemək mədəniyyəti xoşuma gəlmədi. Biz tərəfdə olmayan dəmir ağacları. Bax, bu gördüyünüz dəmir ağacıdır. Bilirsiniz ki, bunu yandıranda istiliyi o bir ağaclara nisbətdə çox istilik verir. Bir də bu ağacın maraqlı bir xüsusiyyəti var ki, ağac gövdədən ayrı gəlir, sonra birləşə bilir. Yəni, bitişir, bir də ayrılır. Nə bilim, ona elmi dildə nə deyirlər. Sonra təbiətin gözəlliyindən zövq alala gölün mənsəbinə tərəf getdik ki, görək bu gölə su hardan tökülür. Həqiqətən o da çox gözəl, maraqlı mənzərə idi. Oradan sonra da qərara aldıq ki, gedək Lənkəranın çox məşhur sitrus meyvələri satılan bazar olan sitrus bazarına. Yolda bizi şəhid bulağı qarşıladı. Düşdüm ki, şəhid Ülfətin bulağından su içim. Amma çox təəssüf eləyirəm ki, bulağın suyu gəlmirdi. Bu məsələlər məni çox üzür. Burada sitrus meyvələri həm təmiz olur, təbii olur. Yəni, günlərlə skvotlarda, soyuducu yerlərdə qalmayıb. Həm də qiymətləri çox uyğundur. Yəni, mən belə düşünürəm. Hə, o halogendir, hə? Hası idi halogen? O? Bu halogen deyil, bu da onun reginalıdır. Qiymətləri deyərdiniz də, siz reklam eləyəcəm. 3 manat. Halogen 2 manat. Hə. 3 manat, bu reginaldır. Reginal? Reginalı bilmirdim. Budur, reginal. Bunun adı nədir, qardaş? Nə? Mandaroza. Gülümsarovun mandaroza. Hə, Gülümsarovun taxtını çəkin. Bu neçə çəkin? Bu neçədir? Bunlar 2 manatdır, siz üçün 1.50-yə. Mandaroza. Bakıda 5 manatdır. Doğrudan? Biz heç Bakıda ondan almamışıq. Almamışıq. Naxçıvan limanının ərazisində satırlar onu. O mandaroza hibriddir. Bəs nədir? Özü belə bitir. Qardaşlar, meyvə aldıq. Bu qədər, bu gördüyünüz bu qədər meyvə. 18 manat. Hə, görün, biz 18 manata nələr aldıq. Adlarınla deyin bunları, zəhmət olmasa. Bu, greyfrut. Greyfrut. Sitron var burada. Sitron. İçi qırmızı apresin var. Hamısını da bağlayırsınız. Bir də ki. 18 manat. Çox yaxşıdır, uyğundur. Burada, bax, gördüyünüz market var. Gənc xanımlar, sizə deyirəm. Bax, o marketdə, sitrus marketdə, qişəyin bir dənə oğlan var idi, satıcı. Özlərinin marketidir, deyir ki, adı Muraddır, deyir, stomatolog olacam.
bu kadar şirin, mehriban, öyle geçen uşaqdı ki, çəkəndə gördü ki, çəkirəm, utandı. Utandırmaq istəmədim, ona görə orada çox çəkiliş eləmədim. Amma Murad çox yakışıklı oğlandı. Bu görün, bəlkə arada şəkilini tapdım, bura əlavə elədim. Sevdim bu bazarı, qiymətlər uyğun, təbii, hamısı. Tərkibində heç nə ximikat yoxdur. Biz sizə minnətdarıq. Sizin adınız nə idi? Bu da yaşıl limon. Biraz talışda danışaq da. Talışda danışaq. Hə. Çox hoş. Necəsən? Siz danışın, mən qulaq asıram. Siz mənə məsəl üçün nə demək istəyərdiniz? Bax, talışsa bu iradə aytələ nə söyləmək istəyərdiniz? Nə? Bir cümlə deyin də. Yaxşı nədir, pisləməyəcəksiniz o. Hoş gəlmişsiniz. Hoş gəlmişsiniz. Talışsa. Xaşınmaş. Hə, sağ olun. Sağ olun. A, mən də talışam. Kıstaki, dedim görüm nə deyirsiniz. Əvvəl danışdırırdım, görüm mənə nə deyirsiniz. Yaxşı deyirsiniz, pis deyirsiniz. Sonra deyəcəkdim ki, mən hamısını başa düşürüm. Çünki mən özüm də talışam. Çox sağ olun. Minnətdaram. Sağ olun. Bu yakışıklı da bayaqdan bəri təriflədiyim Muraddır. Cavid, kimdən danışırsan? Kimdən danışırsan? Cavid! Gülə gülə bayaqdan. Kimdən danışsan? Qoy görüm də kimdən danışsan. Xayş edirəm. Xayş edirəm. Olar? Kimdən danışsan? Görüm orada kim var? Aaa! Salam! Mən İradə Aytel. Cavidin dostuyam. Cavid sitrus bazarında işləyir. Eşitmə və görmə əngəllidir. Dostu da eşitmə və görmə əngəllidir. Amma mən dostumla salamlaşdım. Biraz da danışdıq, danışdıqlarımız sirdi. Sonra gözəl lənkərandan, könül xoşluğundan, xoş təəssüratlarla geri döndük.